Ağdam şəhərini gördünüz. Şəhərdən bir şey qalmayıb. Bütün binalar dağıdılıb. Bu, Ermənistan faşizminin eybəcər sifətini göstərən cinayətdir. Amma biz bütün o bölgələri yenidən quracağıq. Bu fikirləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İtaliya Deputatlar Palatasının sədr müavininin başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Ağdamda gördüyünüz mənzərə demək olar ki, bütün azad edilmiş torpaqlarda müşahidə olunur. Füzuli şəhərində də bir dənə də salamat bina qalmayıb, Cəbrayıl şəhərində də Cəngilan Qubadlı eyni vəziyyətdədir. Kəlbəcər və Laçın rayonlarında orada Ermənistan dövləti qanunsuz məskunlaşma siyasəti aparmışdır. Bu da hərbi cinayət sayılır, Ceneva konvensiyalarına zidd olan bir addımdır. Ona görə bu rayonlarda bəzi yaşayış məntəqələrində bəzi evlər qalıb, orada ermənilər yaşayırdı. Ancaq noyabrın 10-undan dekabrın 1-inə qədər ki, o vaxt çərçivəsində onlar bu bölgələri tərk etməlidirlər. Onlar orada da vəhşilik törətdilər. Evləri yandırdılar, söktülər. Halbuki o evləri onlar yox, o vaxta qədər 30 il bundan əvvəl orada yaşamış azərbaycanlılar tikmişlər. Meşələri yandırdılar, ağacları kəsdilər, yəni vəhşilik törətdilər. Dünyanın gözü qarşısında və beynəlxalq media qurumları da bu barədə reportajlar hazırlayıb mətbuata vermişlər. Bütün dünya indi gördü ki, Azərbaycan hansı vandallarla üz-üzə qalmışdır. Və bu vandallara qarşı tək başına müharibə apararaq öz ərazi bütövlüyünü bərpa etmişdir. İndi bərpa dövrü başlayır. Geniş miqyaslı quruculuq işləri aparılacaq. Əlbəttə ki, Azərbaycan şirkətləri ilk növbədə bu işlərdə iştirak edəcək. Və bizim üçün dost olan ölkələrin şirkətlərini də biz dəvət edəcək, daha doğrusu artıq dəvət etmişik. Və Prezident İlham Əliyev həmçinin qeyd edib ki, əsl dostluq özünü çətin anlarda bir üzə verir. Bizim üçün də müharibə eyni zamanda onu göstərdi ki, Azərbaycanın dostları kimlərdir və hansı ölkələrdir. Biz dostluğu qiymətləndirə bilən xalqıq. Və sizin Azərbaycana səfəriniz bir daha onu göstərir ki, İtaliya doğrudan da Azərbaycanın əsl dostudur.